Salamlar. Hal-hazırda biz Qubanın Alpan kəndindəyik. Dedilər, bura çox maraqlı bir kənddir. İndi gəlmişik həmin kəndi kəşf eləməyə. Görək, burada maraqlı nələr var. Bura Quba rayonunun Alpan kəndinin Su Baba türbəsidir. Gördüyünüz kimi qədimi qəbirlər var burada. Düz qəbirlərin üstündə yazını oxumaq olmur, bilinmir çünki nə deyilədi. Məncə çox qədimidir. Yəni çoxlu sayda qəbir daşları var. Mənim də bir xam gəlib, çox qorxur burada. Ona görə çox da çək yapa bilmirəm. Əvvəli mənimlə bir insan gəlib, adını çəkmirəm, çünki video falan düşmək istəmir. Bayaqda bütün bağları bozsanlar dağıdır. Gülas yığı, nesəsi gəldi, gülas yığı, sonra gəbalı yığı. Bayaqdan bütün hamının bağına girir, bir insanlara, bir insanlara nə etmək lazımdır, qəbirlərə nə etmək bunlar. Kənd əyağımızın altındadır. Çox, həqiqətən də kənd balaca bir kənddir, amma çox sərin və şirin bir kənddir. Yəni, əsr, yəni o rahat istirahəti sevən insanlar üçün yerdir. Deməli, Qubanın Alpan kəndində tanımadığımız evdə qonaq oldu. Bizim üçün çoxlu hədiyə verirlər, çox sağ olsun. Çox qonaqlar və insanlarla təşəkkür edirəm. Datlı-datlı çay verdilər. Və burada bir dənə bəylə tanış oldu, adı Sənam idi. O bizə çay verirlər, amma sağ olsun, başqa qonaqlar bizə çay hədiyələrimiz.